Rüstəm Zeynallı kimlərin işini bəyənmədi? Dinləyirəm, görürəm ki, bunların musiqisi yaman gündə... Küsmüşəm ondan bir neçə dəfə, tam səmimi etiraf edirəm. Nazim Fişyaridən iddia. Ümumiyyətlə, harada çıxış edirəmsə, orada oxumam, bayağı mahnı ola bilməz. Amma... Mən sənə aşıq olmuşam, əmi qızı. Onların gülüş hədəfi kim oldu? Ay zaman, Faiqin mahnısını oxumayın. Əslində, mənə də ona görə götürürlər qrupa. Ekstrom ifalar. Bütün bunlar Rövşanə Ağasəf qızının təqdimatında bu bazar, düz bazarda.